Teleseheri izleyirsiniz əziz tamaşaçılar. Teleseherin 3-cü saatindeyik ve artık elə veriliş esnasında da biz gazetelerde de Xülasa rubrikasında da bu mövzuya toxunduq ki, Azərbaycanın Vaşinqtondakı səfirliyinin avtomobili atəşə tutulub və ümumiyyətlə burada diplomatik korpuslar necə mühafizə edilməlidir, hansı əsaslara qarşı bu addımlar atılır, bütün bunları bu mövzunu biz hazırda studiyamızın qonağı ilə müzakirə edəcək. Studiyamızın qonağı Xəyal Bəşirov, Siyasi və Hüquqi Strateji Araşdırmalar Mərkəzinin rəhbəri. Sabahınız xeyir Xəyal bəy. Hər vaxtınız xeyir, xoş gördük. Xəyal bəy, elə başlayaq İlk sualdan ki, ümumiyyətlə diplomatik korpuslar necə mühafizə olunmalıdır və niyə biz hər dəfə artıq bu son dövrlərdə ilk dəfə deyil ki, biz bu halla qarşılayırıq. Bir neçə ay əvvəl Fransada bu halla qarşılaşmışdıq, Livan var idi. Tbilisi də oldu, cəhd var oldu. Tbilisi də oldu, cəhd belə bir cəhd oldu. Düzdür, Tbilisi də burada təqdirə layiq haldır ki, onun qarşısını ala bildilər. Ümumiyyətlə diplomatik korpuslar necə qorunmalıdır? Təşəkkür edirəm sualınıza görə. Həqiqətən də bugün Azərbaycan dövləti və Azərbaycan xalqı üçün ən prioritet və aktual məsələlərdən biridir. Çünki bizi ciddi şəkildə narahat edir. Azərbaycan beynəlxalq münasibətlər sahəsində dünyanın əksər dövlətləri ilə münasibətləri var və bizim səfirliklərimiz, diplomatik korpuslarımız, konsulluqlarımız ayrı-ayrı dövlətlərdə fəaliyyət göstərir və təbii ki, həmin o qurumlarda da Azərbaycan vətəndaşları fəaliyyət göstərirlər. Onların həyatı üçün bu kimi təhlükələrin olması əslində Azərbaycan dövlətini ciddi şəkildə narahat etməlidir. Ki edir də. Düşünürəm ki, tamamilə doğru qeyd etdiniz. Bu artıq ilk hadisə deyil. Hətta mən sizi biraz da keçmişə aparıb 2020-ci ildə 2-ci Qarabağ müharibəsi başlamamışdan öncə ABŞ-da, Fransada, Los Angeles şəhərində Azərbaycanlılara qarşı erməni diaspora və lobby təşkilatlarının təşkil etdikləri o qanlı həmlələr və Azərbaycan vətəndaşlarına qarşı onların həyatına qarşı ciddi təhlükə törətmələri ilə bağlı addımlara diqqətinizə çatdırmaq istərdim. Çox doğru qeyd etdiniz, Paris şəhərində iki dəfə bununla bağlı cəhd oldu. İlk dəfə deməli, bizim səfirliyimizə hücum edildi və həmin o səfirliyə ciddi şəkildə zərər vuruldu və ondan sonra bir müddət sonra hətta qırmızı boya da atıldı Azərbaycan səfirliyin üzərinə. Görüntülər də bütün dünyanın yəni, gözü qarşısında bir belə mühafizəçi səfirliyin ətrafında yox idi. Yox idi, bəli. Baxın, bəzi məqamlarda qeyd olunur ki, həqiqətən də həmin o səfirliyin aid olduğu dövlətin özü də özünün səfirliyinin, diplomatik korpusunun mühafizəsini həyata keçirilməlidir. Təbii, bu normaldır. Bu mühafizə həyata keçirilir, amma bu məhdud çərçivədə, dar çərçivədə və məhdud imkanlar səviyyəsində həyata keçirilir. Amma həmin o diplomatik korpusun mövcud olduğu dövlətin Viyana Konvensiyası 1961-ci ildə qəbul edilmiş və bugün demək olar ki, Birləşmiş Millətlər Təşkilatının çətiri altında birləşən dünya dövlətlərinin 170-dən artığı tərəfindən qəbul edilmiş, ratifikasiya edilmiş həmin o konvensiyanın tələblərinə görə hər bir dövlət öz ərazisində yerləşən ayrı dövlətə mənsub olan diplomatik korpusların, konsulluqların, səfirliklərin həm binalarının, həm də şəxslərinin, orada fəaliyyət göstərən insanların, ümumiyyətlə onların bütün əmlakları barədə, avtomobilləri olsun belə, bütün əmlakları barədə mühafizə tədbirlərini öz üzərinə götürür. Və bununla bağlı həmin o dövlət mükəlləfdir. Mükəlləfiyyət daşıyır. Düşünürəm ki, Viyana Konvensiyasının tələbləri açıq şəkildə qeyd olunur. Bu 22-ci maddədə öz əksini tapır ki, orada bütün deməli, bina, avtomobil, əşyalar qeyd etdiyim kimi və binanın mövcud olduğu ərazi mühafizə altına alınmalıdır. Bugün Azərbaycanın səfirliklərinə qarşı Parisdə, Beyrutda, Amerika Birləşmiş Ştatlarında, hətta Tbilisidə biz az öncə qeyd etdik, buna cəhdlər oldu və çox doğru qeyd etdiniz ki, təqdirə layiq haldır ki, qonşu dövlətimiz Gürcüstanda bununla bağlı dərhal preventiv önləyici tədbirlər görüldü və bunun qarşısı alındı. Demək, buradan anlaşılır ki, istənilən dövlət istədiyi təqdirdə bu proseslərin qarşısını almaq imkanlarına malikdir. Amma təbii ki, bu hadisəyə biz sadə vətəndaş olsaq belə iki prizmadan yanaşmaq olar. Ya bu dövlətlər, yəni ərazilərində başqa dövlətə, o cümlədən də Azərbaycan dövlətinə aid olan səfirliyə, diplomatik korpusa, onun nümayəndələrinə qarşı bu kimi təhdidlər və təhlükələr yaradılırsa, bunun qarşısını almaqda, həmin dövlət acizdir. Həmin dövlətin daxili hüququ, hüquq mühafizə orqanları lazımi şəkildə fəaliyyət göstərə bilmir və istənilən digər dövlətin nəinki ayrı-ayrı vətəndaşlarına qarşı, sadə insanlarına qarşı, hətta diplomatik korpusuna qarşı bu kimi təhdidlər istənilən an törədə bilər. Bu, əslində həmin o dövlətin beynəlxalq nüfuzuna, imicinə ciddi xələl gətirən bir addımdır. Digər tərəfdən də baxdıqda, ya da ki, bu həmin dövlətlər buna qəsdən, bilərəkdən etinasız yanaşırlar və bu prosesin həyata keçməsinə, bu prosesin rəvac verməsinə özləri imkan yaratmış olur.
olublar. Yəni bunu iki formada izah etmək olar. Amma sizin diqqətinizə çatdırım ki, bugün Ermənistanın bu lobby və diaspora təşkilatlarının eyni zamanda Daşnaq Sütun Partiyası olan Azərbaycana fobiya ilə, Türkiyə fobiya ilə, İslamofobiya ilə daha alışıb yanan və o cümlə Azərbaycana qarşı, Türklərə qarşı fəaliyyət göstərməklə bağlı olan Daşnaq Sütun və Asala təşkilatları var ki, bunlar Ermənistanın özünün dövlət siyasətinə uyğun olaraq terrorçu siyasətinə xidmət edən təşkilatlardır. Və onların əsas məqsədləri məhz 2-ci Qarabağ müharibəsində Azərbaycan ordusu tərəfindən darmadağın edilmiş, döyüş meydanından qaçmış və həmin o qisası Azərbaycanın mülki vətəndaşlarından Gəncə, Bərdə, Tərtər və Mingəçevir və digər şəhərlərimizdən almaq cəhdləri edən Ermənistan dövlətinin siyasətini beynəlxalq aləmdə yürütməyin davamıdır bu. Mən düşünürəm ki, artıq Azərbaycan ordusu 44 günlük 2-ci Qarabağ müharibəsində necə Ermənistan ordusunu darmadağın etdi döyüş meydanında. Bugün Azərbaycan onun məntiqi davamı olaraq yenə də Prezident İlham Əliyevin rəhbərliyi altında siyasi və diplomatik müstəvidə, hətta sizə deyərdim ki, bu illər ərzində Azərbaycanın heç də Ermənistana qalib gələ bilmədiyi, amma 2-ci Qarabağ müharibəsindən sonra artıq o sahədə də qalib gəldi. İnformasiya cəhbəsində belə Azərbaycan bugün Ermənistana dağıdıcı zərbələr vurur. Bəy, burada bir məqamda var ki, biz bilirik ki, bütün bunlar Azərbaycanla Ermənistan arasında baş verir. Bəli, əslində tamamilə doğrudur. Amma hazırda isə Ermənistan digər bir addım atır. Bunu beynəlxalq arenada özü, öz əməllərini ifşa etmiş olur. Anlamadan ifşa edir özünü ki, bizim mahiyyətimiz bundan ibarətdir deyil. Əslində başa düşüləndir. Ona görə ki, qalibiyyəti onlar həzm eləyə bilmirlər Azərbaycan dövləti dünyanın harasında olur olsun öz vətəndaşının yanındadır. Fransada baş verən hadisədən sonra dərhal narahatlığımız ifa olundu. Ondan başqa elə ötən gün Xarici İşlər Nazirliyinə Amerikanın buradakı müvəqqəti işlər vəkili çağırıldı və elə cinayətkarların dərhal məsuliyyətə cəlb olunması ilə bağlı tapşırıq verildi. Yəni fikir istənildi. Burada əsas məsələ bir də başqadır. Baxın, həmin o təxribatçılar, həmin o insanlar gedib bir məktəbi, gedib bir başqa yerə bunu eləyəndə həmin saniyə orada bu dərhal bəli, operativ şəkildə reaksiya verilir. Azərbaycan səfirliyinə, diplomatik korpusuna belə bir müdaxilələr olunduğu zaman ki, bu qarşısı alınmır, artıq bilmirik hansı səbəblərdən alınmır, alınmır və yaxud da ki, belə hadisə baş verəndə, bu axı həmin dövlətin öz nüfuzuna beynəlxalq arenada birbaşa ziddir. Tamamilə doğrudur, bəli, mən çıxışım zamanında toxundum ki, ya bu dövlət bunu həmin o tədbirlərin qarşısını almaqda acizdir, imkanları yoxdur, preventiv, yəni önləyici tədbirlər görə bilmir, yəni gələcəkdə bütün dövlətlər, bu məsələdə məlumatlı olmalıdırlar, hazır olmalıdırlar ki, onların səfirliklərinə də, onların vətəndaşlarına da, onların diplomatik korpuslarına da bu kimi təhdidlər və təhlükələr ola bilər, hücumlar ola bilər və onlar həmin o dövlətin bu acizliyinin qarşısını almaq üçün özləri tədbir görsünlər və yaxud da ki, diplomatik korpuslarına həmin dövlətlərdən çıxarsınlar. Və digər tərəfi də bununla bağlıdır ki, bu qəsdən bilərəkdən edilmiş bir hadisədir. Bir ehtimal ki, bu ikinci variantdır. Çünki əgər biz deyirik ki, Gürcüstanda bunun qarşısı alına bilinibsə, deməli, Amerika Birləşmiş Ştatlarında baxmayaraq ki, ötən gün Xarici İşlər Nazirliyinə nümayəndə çağırılıb, ona nota verilib, məlumat bildirilib və ondan tələb olunub ki, təhlükəsizlik təmin olunsun, amma bugün biz yenə də görürük ki, Azərbaycan səfirliyinin təhlükəsizlik təmin edilməyib. Tamamilə doğrudur. Mən sizin diqqətinizə bir məqamı çatdırım ki, biz burada konkret faktlar əsasında danışa bilmərik. Həmin dövlətləri ittiham etmiş oluruq. Çünki bu bizim deyil, bütün dövlət rəsmilərimizin səlahiyyətlərinə aid olan bir məsələdir. Biz ehtimallarımızı və o cümlədən də narahatlığımızın mümkün ola bilən imkanlarını qeyd etməyə çalışırıq. Təbii ki, biz inanırıq, əminik və arxayınıq ki, Azərbaycan dövləti, Azərbaycan dövlətinin rəsmiləri bu məsələdə Azərbaycan xalqının, Azərbaycan dövlətinin və dövlətçiliyin maraqlarını qorunmaq istiqamətində bütün lazımi tədbirləri görəcəklər və beynəlxalq hüquq bizə buna görə imkan verir. Deməli, Viyana Konvensiyasının tələblərinə görə bizim bu imkanlarımız, bu hüquqlarımız var. Amma mən sizin diqqətinizə çatdırım ki, burada erməni diaspora və lobby təşkilatlarının təsiri altında olan dövlətlərin müvafiq qurumlarının ayrı-ayrı vəzifəli şəxslərinin maraqlarının olması açıq şəkildə görünməkdədir. Mən həqiqətən də inanıram ki, Amerika Birləşmiş Ştatlarında ciddi nüfuza, ciddi təsirə malik olan erməni diaspora və lobby təşkilatlarının bu prosesdə əli olmamış deyildir. Amma bugünə qədər baş verən proseslərin bu səviyyəyə gəlib çıxmasında əslində beynəlxalq aləmin, beynəlxalq ictimaiyyətin etinasız və laqeyd yanaşması da var. Baxın, diqqətinizə çatdırım ki, 100 il bundan öncə, 1919-cu ildə, oktyabr ayında Azərbaycanın tarixi ərazisi olan və qısa müddət öncə Ermənistana hədiyyə edilmiş İrəvanda bir
konferans keçirilir. Deməli Daşnak Sütun həmin o qeyd etdiyim o anti-Türk, anti-Azərbaycan partiyası olan Daşnak Sütun partiyasının 9-cu qurultayı keçirilir. Həmin qurultayda Azərbaycana qarşı bütün o qisasçılıq alovu ilə alışıb yanan erməni Şan Natali, baxın Natan deməli erməni nə edir? Bu konferans çağırırlar və Azərbaycan vətəndaşlarına qarşı, xüsusilə də Azərbaycanın ictimai siyasi xadimlərinə qarşı və o cümlədən Türkiyənin ictimai siyasi xadimlərinə qarşı Nemezis əməliyyatı adında bir proses başlayırlar və həmin o prosesin əsas məqsədi ondan ibarət olur ki, Azərbaycan Demokratik Respublikasının ictimai xadimləri, o cümlədən Türkiyənin və deməli sədr əzəmləri, valiləri və bir sıra digər yüksək vəzifəli şəxslərin öldürülməsi ilə bağlı prosesə rəvac verirlər. 650 nəfər adamın Nemezis əməliyyatı nəticəsində siyasi tutulur və 41 nəfər əsas hədəflər olur. Onların hədəflərində kimlər olur, kimləri qətlə yetirirlər? Tbilisi-də Azərbaycan Demokratik Respublikasının baş naziri Fətəlixan Xoyskini, Xəlil bəy Xasməmmədova həyatına sui-qəsd edirlər. Bizim daxili işlər nazirimiz Behbud bəy Cavanşir və bir sıra digər şəxslərin bu prosesləri görmüşük və çox təəssüflər olsun ki, dünyanın, beynəlxalq ictimaiyyətin laqeyd yanaşması, etinasız yanaşması nəticəsində bu gün də bu proseslər davam etməkdir. Yenə də biz ümid edirik. Ümidimiz odur ki, bəli, bundan sonra artıq hər bir o söz gedən ölkələrlə münasibətlərimiz yaxşıdır hər bir səviyyədə və əminik ki, dövlətimizin qətiyyəti nəticəsində o cinayətkarlar məsuliyyətə cəlb olunacaq. Təşəkkürümüzü bildirik, xatırladaq ki, qonağımız siyasi və hüquqi strateji araşdırmalar mərkəzinin rəhbəri Xəyal Bəşirov idi.